İndi burada düz pastroid premoqolnik. Əslində qalanda burada elə bir çətin şey yoxdur. Pastroid premoqolnik o deməkdir ki, seçirik bu premoqolniki, soruşur birinci, первый угол, vururuq sol düyməni. Sonra aşağı da çəkə bilərəm, yuxarı da çəkə bilərəm, sola da çəkə bilərəm. Sağa yuxarı aşağı, sola yuxarı aşağı, sağa yuxarı aşağı. Söhbət ondan, üzr istəyirəm, ondan getmir. Söhbət ondan gedir ki, əməllim, deyinə ki, mənə bu düzbucağını elə belə çəkmək lazım deyir, düzbucağının ölçüləri ilə çəkmək lazımdır. Düzdür, əgər mən düzbucağlı çəkirəmsə, mənə lazımdır ki, görün bunun eni nədir, uzunu nədir. Ona görə də düzbucağının bir neçə üsulu var çəkməyin. Biz hələlik sadə bir üsulla elə belə keçməmişdik ki, düzbucağını vururuq bura və əgər sağa yuxarı çəkəcəyəmsə, tutaq ki, çəkmək istəyirəm ki, eni olsun, 150 hündürlüyü olsun, tutaq ki, 75 mm. Shift 2 üsulun keçmişi yox. Yazım, 150,75. Götürüb ölçüsək, görəcək ki, 75. Burada maraqlı bir şey var. Başlanğıc nöqtəsi buraydı, yox. Son nöqtə, bu son nöqtə. Bu nöqtəyə nəzərən 150 belə gəldi, 75 də belə var. Ona görə. Əgər mən burada 150-ni mənfi qoysam, onda bu tərəfə gedəcək. Yox, 75-i mənfi qoysam, onda yuxarı qalxmayacaq, aşağı düşəcək. Aydındır, yox, keçdim növbəti. Bu deyir ki, düz bucağlını qabaqcadan küncdərin kəsmək olar. Onda ona faska deyirlər. Faska ilə çəkmək olar. Özdə faskanı da çəkəndə deyir ki, bu hər tərəfdən nə qədər kəsəcəyik, neçə millimetr kəsəcəyik, faskanı seçək. Soruşur ki, birinci tərəfdən neçə millimetr kəsəcəyik? Deyirəm ki, 10 millimetr. Enter. İkinci tərəfdən nə qədər kəsəcəyik? O da 10. Enter-i vururam, təsdiq olunur ki, 10. Ondan sonra vurub çəkirəm, 4 tərəfin 4-ünə də faskanı qoyur, 10. Rahat olur. Yox, vurmaq olur. İndi bu maraqlı odur ki, biz bunun öz ölçülərini bilmədik, nə çəkdik. Amma faskası 10-dur da, faska 10-landır. Şirift yox, düz bucağının künclərini faska ilə kəsdik. Və faska ona deyirlər ki, hər hansı bir bucağı kəsirsən, necə? Əgər mən burada bir dənə düz bucağlı çəksəm, buradan bura kimi bir dənə düz bucağlı çəkirəmsə, biraz düz çəkmədim. Deməli, seçirəm düz bucağı və buradan seçirəm faska, bu səfər faskanı eləyirəm 0. Buradan götürürəm, babucu qıraqlarını götürürəm, mən isə ortağını götürmək lazımdır, ortağını görmürəm. Bu səfər, bir dəqiqə, bircə saniyə. Söhbət nədən gedir? Tutaq ki, məndə düz bucağlıdır. Bunun küncünü kəsmək istəyirəm. Bu tərəfi var. Hər bucağa iki tərəf gəlir, qovuşur. Bu tərəfdən də 10 mm kəsirəm, bu tərəfdən də 10 mm kəsirəm. Əgər desəm ki, buradan 5 kəs, buradan 15 kəs, o elə də kəsəcək. Yox, desəm, buradan 20 kəs, buradan 20 kəs, yenə də eləcək, kəsəcək. Faska budur. Amma bir dənə də məsələ var. Bu faska, bunlar buradan da kəsmək olur. İndi məndən bir tələbə soruşdu vaxtı ilə ki, əməldim, yaxşı, bu nə tər kəsir, elə dördünü də kəsir, bəlkə mən istəyirəm ikisini kəsim, ikisi qalsın, onda bəs nə tər eləyim. Deyirəm, onda çəkəndə elə faskasız çəkirsən, adıca düz bucağlı çəkirsən, onu da ayrıca keçirdik. Sonra buradan girirsən, faskanı buradan verirsən, sənə hansı künclər lazımdır, orasını da faskalayırsın. Onu kəsmək var, elə. Və bu adıca düz bucağlıdır. Və bu adıca düz bucağı olur. Üstündən kəsmişim. Bunu götürüm, bunun üstünə qoymuşum. Və niyə olmur ki? Bunu kəsmək istəyiriksə, bunu keçəcəyik. Biz gəlib çatacaq bura və bunu keçəcəyik. Qaydasında keçəcəyik. Hansı küncünü istəyirəm, o küncünə faska verirəm. Buradan aktivini faska var.
İndi burada yumrulama da olur. Bir var düz bucaqlı, düz xətli faska, bir də var yumru faska. Bu yumru faskaya bunlar sapriceni deyirlər bu üstündə. Tutaq ki, onun nətəri çəkir. Bir dənə baxaq ona. Keçirik növbəti ya. Seçirik düz bucaqlı. Sağ düyma, sapriceniyə. Və soruşur bizdən radius sapriceniyə yazırıq 20. Şimdi götürüp bir tane çekilip, üçüncüden o üçüncü. Aydın diyor, keçtiğin orada. Dördüncü. Ola bilsin ki, biz indi çekende gelip bir balaca işim meselelerini mürekkebleştiririm. Çekirim bu düz bucağlıyım. Aha. Seçirim, yok, öyle ihtiyacı yoktu. Birinci noktanı koyuruz. Pardansı, koyduk buradan birinci nöqtəni, çəkirik biraz yuxarı, sağ düyməni vururam, sonra burada 3 dənə təzə şey çıxır. Closet, razmer, pavarot, seçirəm pavarot. Yazıram orada 15 dərəcə. Enter. Aha, bu uca 15 dərəcə döndərdi bunu, indi də çəkirəm, bağlı, vururam, bağladım. İndi bunun bir dənə maraqlı cəhəti var, maraqlı cəhəti orasındadır ki, əgər mən qabaqcadan bucaq altında qoydumsa, ki bu bunu 15 dərəcə bucaq altında çəkəcək, nə bilim 30 dərəcə, 40 dərəcə, 50 dərəcə bucaq altında. Uca mən burada ölçüləri belə verə bilmərəm, shift 2 ilə ölçü verə bilmərəm. Shift 2 ilə ölçü versəm, ancaq o vaxt vermək olur ki, mənim çəkdiyim düz bucağının tərəfləri X ilə Y-ə paralel olanda, daha doğrusu ortoqonal olanda, orada mən shift 2 ilə çəkə bilirəm. Ki bu nöqtə, bu nöqtəyə nəzərən, 150 belə, 75 belə. A, burada bunu onu eləyə bilmərik. Çünki bu nöqtə, bu nöqtə, ikinci nöqtə, birinci nöqtəyə nəzərən belə, 150 belə, 75 belə. Bu cür tapılır. Onda bizim bunun koordinatı ilə düz bucağının tərəfləri eyni olmayacaq. Onda bəs neyini yer? Tutaq ki, mən istəyirəm ki, yenə də həmin düz bucağdan çəkim ki, 100 tərəfləri olsun, 150-nin 75-i, ancaq bucağı olsun 15 dərəcə. Bunu nə tərə eləyim? Onda belə eləyirik. Biz bucağını seçirik. Bəli, tutaq ki, buradan nöqtəni vururuq birinci. Ondan sonra pavarotu qoyub 15-də, düzdür. Aha. Bax, burada var ucaq razmeri. Sağ düyməni vurub seçirik, razmeri. Sağ düyməni vururuq, razmeri. Soruşur ki, dilinə nə qədər olacaq? Yazırıq 150, enter. Şirinə nə qədər olacaq? Yazırıq 75, enter. Enter. İndi burada 150-nin 75-i qoyub, burada bir dənə əmması var ki, 4 tərəfə işləyə bilər. Bu bilmir, aşağı eləsin, yuxarı, sağa eləsin, sola eləsin. 4 dənə kvadranta qoya bilər. Harada mışqanı qursa, orada qoyacaq. Çox boyunla qurardı. Keçdi növbət. Keçirik, çox bucaqlı, buna qol qoyur. Birincini. Çox bucaqlı burada 3-dən tutmuş sonsuzluğa qədər arta bilər. 3, 4, 5, 6. Deməli, çox bucaqlı bu da bu komandadır. Buna qoyub oynayın. Poligon yox. Düz bucaqdan yuxarıda. Bunu tutaq ki, birinci seçəndə nə soruşur bizdən? Poligon, tərəflərin sayı neçə olacaq? Tərəflərin sayı bu deyir 4. Əgər mən burada 4-ə razılıq versəm, adicə öyle düz bucağlı çekecek. Mən indi 3 seçsəm, burada yazıram tutaq ki 3. 3. Enter. Ondan sonra orada gəlir çıxır, hansı üsulla çəkirik? Hansı üsulla çəkəcəyik? 2 dənə üsul var. Bir, mən bunun bir tərəfini göstərirəm, bir nöqtəsindən iki nöqtəsinə. Bir tərəfini göstərirəm, yerdə qalanın özü qurur. Bir tərəfinə uzunluğum verirəm, yerdə qalanın özü qurur. Necə? Onda sağ düyməni vurub staranağı seçirəm. Sağ düyməni vururam, starana. Buradan tutaq ki, buradan vurub, buradan çəkirəm, tərəfi göstərdim. Bir tərəfini mən çəkirəm. Tutaq ki, istiqaməti göstərdim, burada uğulu götür, uğulu götür buradan. Bucaq ölçəni qoy, çək bu tərəflər, bucaq altında, sıfır bucaq altında çəkirsən. Tutaq ki, bir tərəfini yaz, tutaq ki, 100. Enter. Və sola.
tərəfləri də 100 ilə qoydu. Bu bir üsuldur. Bir tərəfinə görə çəkirik. Bir də var, çevrənin içinə çəkirik. Çevrənin içinə çəkmək biraz başqa cürdür. Çevrənin və onda radiusla, mərkəzin qoyuram çevrə çəkən kimi, mərkəzin qoyuram radiusla deyirəm. Onda soruşur ki, kişi, çevrənin içinə çəkəcəksən, ya çölünə çəkəcəksən. O, belə bir məsələ var. Onda belə eləyirik. Mən burada bir dənə köməkçi, bir dənə çevrə çəkin, köməkçi çevrə. Radiusunu da tutaq ki, qoyuram 50. Bu olacaq bizim 50. Aha. Bu olacaq bizim köməkçi çevrəmiz. İndi götürüb öz düzbucağımızı çəkirik. Götürürük düzbucağı, çox bucağını götürürük. Soruşur tərəflərin sayı nə qədər olacaq? Tutaq ki, nə istəyirsən yaz. 5. Enter. İndi deyir, ukajici center monogolnika, çox bucağının mərkəzini göstərin. Mərkəzi göstərmək üçün gələk burada privyaskada mərkəz olsun ki, bu görsün. Yox, burada privyaskada, sağ düymə. Center yoxdur axı, centeri qoyuruq, ondan sonra göstərdik. Centeri göstərdik, vurduq, göstərdik. İndi deyir, seç deyir, içinə olacaq, bu çevrənin içinə olacaq çölünə, sağ düyməni vururuq. Bu olur içinə, bu olur çölünə. İçinə. Radiusun yazırıq, radius okružnosti 50. Bu oldu içinə. İndi bir dənə də çəkək, amma bu səfər seçək çölünə. Yox, burdan çox bucaqlı seçək. Aha. Tərəflərin sayı 5, enter. Ondan sonra centering qoyaq. Centering qoyaq. Vurduq. Bir bu səfər çölünə çəkirik. Yenə də 50. Bu səfər çölünə çəkirik. Keçli növbəti. Bu, uca bunları keçdik biz. Eyni şeyi biz eləmişik. Obri çalışmağı da eləmişik. Bunu da eləmişik. Bu səbər bunu birini çölünə çəkib, birini içinə çəkib. Keçdik, çıxdıq baxdadan. Seçirik tekst. Tekstlə danışılır. Tekst. Çərtəcdə ən vacib məsələlərdən biridir. Nəsə şəkil çəkirsənsə, sən bu şəkili çəkəndə bunun yanında nəsə izahat yazmalısan. Yox, izahat yazmalısan. Gəl, bu divarı, misal üçün, bu divarı nədən bilim, bu divarı şey eləyəndə, misal üçün, betonun markasını gələk bu cür götürəsən. 300 marka götürməyəsən, 500 marka beton götürəsən. Düzdür. Deməli, tekstlə nəsə çərtəcdə izahat yazırlar. Həmin o yazdığımız izahata həmişə annotasiya deyirlər. Avtokadın içində ona annotasiya deyirlər. Ona görə çərtəcdə annotasiyasız təsəvvür eləmək mümkündür. Mütləq onun yanında izahatı sözlə. O teksti də burada avtokadda. İki cür tekst var. Avtokadın içində iki cür tekst var. Biri çox sətirli tekstdir. Monogastroşniçidir. Biri isə tək sətirli tekstdir. Çox sətirli tekst o qədər sadədir ki, bunu heç öyrətməyə ehtiyac yoxdur. Hər bir adam özü onu açıb təsəvvür edir necə. Elə Word-də azdan çoxdan işləyə bilirsənsə, elə bil ki, bunu da işləyəcəksən. Seçib, amma ümumiyyətlə götürəndə Risavani, tekst, buradan görürük, çox sətirli, bir sətirli tekst. İndi bu buradan işimizi hasan dələmək üçün seçirəm buradan tekst panelini. Və tekst paneli görürəm, bu çox sətirli teksti buradan çağırmalılar, tək sətirli teksti buradan çağırmalılar. Burada bizə deyir, dinamikski teksti düzəldim. Bu, Sakalovanın çalışmasında bizə deyir ki, yəni, monogastroşni deyir, boş şeydir, onu özünüz bilərsiniz. Bu, bizi işlədir tək sətirli tekstinə. Mən indi əvvəlcə tək sətirli ilə çox sətirli fərqini izah eləməliyəm ki, sonrası asan da olsun. Birincisi başlayıram, buradan çox sətirlini çəkdim. Çox sətirli deyir, birinci küncü göstər. Bir dəqiq, düz bucağlı çəkirəm də, buradan bura bir düz bucağlı çəkirəm. Burada teksti yerləşdirəcək. O dəqiqə, bir dənə, elə bil Word-dəki kimi bir dənə pəncərə açdı. Onun üçün gözəl görəcək qabağımızda. Hansı şriftlə yazacağım burada? Siyahıdan şrifti seçə bilirəm. Sonra şriftin hündürlüyünü nə boyda seçəcəyəm? Bu da görünür. Buna heç müəllim görünən kəndə nə bələdəcək? Buradan hansı şrift, hündürlüyün nə olacaq, jir nə olacaq, əyilmiş olacaq, altından xətt çəkilir, üstündən xətt, rəngi. Burada lineyka lazımdır, lazımdır. Əgər mən bu lineyka, burada çəkirəm lineykanı aşağı, qısatan, belə tekst yerləşən sahənin enini, uzunluğunu göstərir burada. Tutaq ki, buradan lineykanı söndürə də bilərəm, yandıra da bilərəm.
və s. İndi tutaq ki, burada maraqlı cəhət nədir? Maraqlı şey çoxdur. Birincisi, teksti tutaq ki, yazıram, nəsə bir tekst yazaq burada, nəsə, nə bilim, tutaq ki, şəmkir, çox qəşəm. İndi tutaq ki, bu teksti neyinib, bu hansı tərəfə sıxıb teksti? Bunu buranda sol tərəfə sıxıb teksti, düzdür. İkincisi, bunu seçirəm, tekstin özünü iki dəfə vururam, üstündən seçirəm, sol tərəfə, sol tərəfə. Əgər ortaya seçsəm, pasiyenti götürüb ortaya qoyacaq buranı, sağ tərəfə seçsəm, sağ tərəfə qoyacaq. Əgər desəm ki, poşerini, poşerini özü bilir neyindir. Bir də var ki, raspredilonu dartır hərfləri ki, yerləşdirsin bu məsafəyə. Bunlar hamısı aydındır. Word-də də eyni şeydir. Amma burada bir maraqlı şey var ki, xüsusi simvollar var burada. İş ondadır ki, elə şeylər var ki, onu, məsəl üçün, plus-minus işarəsini çox adam bilmir. Mən görmüşəm ki, 15 ildir bu avtokatda işləyir. Bir dənə plus yazır, sonra bir dənə minus yazır, sonra minusu gətirir, qoyur plusun altına olur plus-minus. Amma halbuki bunun içində plus-minus işarəsi aktelini var burada. Əgər mən bura plus-minus qoymaq istəyirəmsə, plus-minus işarəsini qoyuram, özü götürür, qoyur plus-minus. Bunlara deyirlər xüsusi simvollar. Tutaq ki, mən burada bir diametr işarəsi qoymaq istəyirəm. Plus-minus, plus-minusu pozuram. Diametri də belə qoyuram ki, tutaq ki, bu deşiyin diametri olacaq 100 mm. Plus-minus 1 mm. Yəni, 1 mm plus-minus səhv ola bilər. Onu necə qoyuram? Buradan seçirəm, birincisi diametri işarəsini, sonra yazıram 100, sonra da yazıram plus-minus, tutaq ki, 1. Xüsusi simvollar bizə çox kömək. Sonra enteri vururam, düşürəm aşağı sətirə. Aşağı sətirdə mən tutaq ki, başqa bir şey yazmaq istəyirəm ki, tutaq ki, 25 kubmetr yazmaq istəyirəm. Yazıram 25. Kubmetri necə yazım? Bir dənə buraxıram, yazıram metr. Yanında kubu nətər yazaq biz? Kubu yazmaq üçün, burada xüsusi işar, kubic qoyuram, ya kvadrat qoysam, kvadratdır, kub qoysam, kub götürdü, qoydu. Çox rahat imkan verir. İkincisi, burada nə işə imkan verir? Avtokadın içində burada, tutaq ki, başqa bir şey qoyuram, başqa bir işarə qoyuram. Ya da H2O yazmaq istəyirəm. H, bu yuxarıda yazmışdı, indi də aşağıda yazacaq. Nijni indeks 2, H2O. Nə istəsəm var da, burada xüsusi simvollar hansı var burada Allah. İndi burada bunların rəngini də dəyişmək. Böyle video ilə onun üçün yaxşıdır da. İndi burada söhbət nədən gedir? OK-yi vururam, tekst hazırdır. Və sonradan teksti seçəndə görürəm ki, tekst bir dənə obyektdir. Çox sətirli bir dənə obyektdir. Əgər mən OK-şi hardan girdimsə, buradan seçirəm, buna da solusunu çəkirəm, bir dənə rampa çəkirəm, başlayıram yazmaq. OK-yi vururam, qutarıq. Ya buradan girirəm, rampa çəkirəm, başlayıram rampanın içində yazmalı. OK-yi vururam, çıxıram. Yaxud bu çəkdiyim şeyi bir balıca dəyişmək istəyirəmsə, seçirəm, iki dəfə vururam üstündə. Təzədən açılıb girib dəyişdirirəm. Nəyisə yazıram, pozuram, nəyisə iş görürəm. Bu dəvlə bir çətin şey yox. Tutaq ki, burada mən bunu seçib, rəngini dəyişib başqa rəng eləmək istəyirəmsə, sarı. Bunun da rəngini dəyişib göy eləmək istəyirəmsə, buna da imkan. Tekstin içində müxtəlif. Amma o ilə belə bu bir dənə obyektdir. Obyekt bir dənədir. Tekst bir dənədir. Əgər mən bunu tutaq ki, eyni uzunluğu dəyişmək istəsəm, yenə də eyni uzunluğu buradan idarə eləmək mümkündür. Bəs görək, bu, mən biləm, burada aydındır da, görünən kəndənə bələcək. Amma indi baxaq görək, təksətirli tekst necə işləyir. Təksətirli tekst işləyəndə buradandır. O olur, adnastros necə işləyir. Bu bizə heç nə açmıyor, deyir, başlanğıc nöqtəsini göstər, naçalni toçka tekstə. Uca gəlir, burayı nə işləyəsin? Naçalni toçka tekstə, deyirəm, bu, bura olacaq, vururam sol düyməni, bu, bura. Vurdum. Hündürlük, deyir, 20 sənə bəs eləyir, bəs eləmirsə artır, azalt, nə istəyirsən? 20 bəs eləyirsə, enteri vururam. Tutaq ki, enter. Uğul pavarota tekstə, sətir, deyir, düz geçsin, ya əgilsin. 0, enter.
Ondan sonra başlayıb yazırıq. Nəsə yazırıq. Əla. Burada maraqlıdır. Enter-i vuranda qurtarmır. Bir sətir aşağı düşür. Tutaq ki, indi gənə, aşağı sətirdə gənə nəsə yazıram. Aha. Və iki dəfə enter-i vuranda çıxır. Amma iki dəfə enter-i vuranda indi deyəcəksən ki, bu nə oldu? Bunda da iki sətir oldu, burada da iki sətir. Amma burada bu sətir ayrıdır, bu sətir ayrıdır. Neçə sətir yazırsan yaz, hər sətir ayrıdır. Bu sətiri ayrıca sürümək olur, bu sətiri ayrıca sürümək olur. İndi bunun biz indi öyrənəcəyik tək sətirlini. Tək sətirlidə görə nə məsələ, nə maraqlı şey var. Birincisi, biz iki dənə vacibi məsələni bilməliyik ki, sabah avtokadla işləyəndə çətinliyimiz olmasın. Birincisi, stildir. Biz burada gördük ki, şrift nədir? Mən siz də bilirsiniz şrift nədir. Şrift cürə qözür olur da, hərfin yazılışı var. Hərf var, düz xət boyu yazılışı var, əyri yazır, var, qalın yazır, cürə qözür yazılış var. Əgər mən buradan şəmkiri seçirəmsə buradan və buradan şeyi dəyişirəmsə, tutaq ki, buradan, nə qədər burada şrift var, tutaq ki, kolonla, bu da başqa şriftlə yazdı, yaxud başqa bir şey, başqa şriftlə yazdı. Mesela seçəcəm bir qəribə bir şrift seçəcəm, bu görəm. Aha, başqa şrift. Bir növ hərfin yazılış qaydası dəyişir. Bu aydındır. Bu aydın. Bir söz mü? Okey. Bir daha açıram. Qayıdıram. Bəs bu nə olan şey? Bunu müəllim heç nə demədi. Bunun üstünə gətirəndə yazır ki, stil. Stil. Stil nə olan şeydir? Mən borcum odur ki, bu stil nə olan şeydir? Onu buradan açıram, görürəm ki, 5-6 dənə stil adı var burada. Bu stil nə olan şeydir? Stili başa düşmək üçün giririk bura formata və buradan seçirik textable stil. Textable stil təzə bir pəncərə açdı. Görürük ki, burada neçə dənə stil var? 111 şrifti burada, simplex. Hansı şriftin adının yanında sirkul işarəsi varsa, o avtokadın öz şriftidir. Hansının yanında sirkul yoxdursa, o ümumi. TT nədir? TT elə Word-də də işlənir, hər yerdə işlənir. TT. True type deyirlər ona, true type şriftlərdir. Bir də var, sirkul işarəsi avtokadın öz şəxsi şriftidir bu. Sokol da nədir? Bu isə ümumi şrift seçib burada. Deməli, müxtəlif stilləri seçib, müxtəlif şriftlərdən istifadə eləmək mümkündür. Baxaq görə burada neçə dənə şrift var. İndi sual olunur. Axı, ay müəllim, mən bu şriftlərin hamısından istifadə edə bilməyəcəyəm. Niyə? Bunlar Azərbaycan dilində yazır ya yazmır? Əsas məsələ bunun üstünə gəlir. Azərbaycan dilində burada şrift var, yox. Bunu özləri üçün, rus qardaşlar özləri üçün düzəldirlər. Bizə lazımdır Azərbaycan şrifti düzəldir. Və Azərbaycan şriftini bir neçə dənə şrift düzəldir ki, orada bir neçə dənə istəyir. Hərəsinin içində bir şrift qoyaq. Ki, sabah işləyəndə, çərtözdə, məsəl üçün, neçə dənə stildən istifadə oluna bilər? Tutaq ki, künç ştampının içini yazıram, orada 3 mm-lik bir dənə şrift lazımdır mənə. Sonra künç ştampının ortasını yazıram, orada 5-lik lazımdır. Yuxarısında başlığını yazıram, orada 7-lik lazımdır. Bir də var o çərtözün içində görürsən, vatmanı belə açırsan, görürsən ki, burada yazıb birinci mərtəbənin planı, burada ikinci mərtəbənin planı. Onları yazıb 10-luqla, 10 mm-lik şriftlə. Cəmisi 4 cür ölçülərdən istifadə edib, 4 dənə ölçü. Onda biz burada Azəri şriftindən istifadə eləmək istəyiriksə, biz gələk burada təzə bir dənə stil düzəldəyik. Nə olur? Yazaq burada Azəri 1. Təzə stil düzəldik.
Buradan girib bir dənə Azəri şrifti verək ona ki, Azəri dilində yaza bilir. Axtarır o burada Azəri şrift tapa biləcəyik. Bu da biraz yuxarı, biraz yuxarı. Bu da A2 Arial Azlatın. Bura, bu da A2 Arial Azlatın. Bizimkidir bura. İndi burada nədən gedir? Zdilit. Tutaq ki, biz adını nə qoyduq? Azəri 1 yazdıq. Ha? Bu adı elə vermək lazımdır o adı ki, sabah o ad bizim yadımızdan çıxmasın. Çox uzun yazanda sonra çətinə düşərik. Amma qısa yazırıq ki, sabah yadımızda qalsın o adı. Stilin adı yadımızda qalsın. Azəri bir aydındır. Bunu bildik. Zdilit tikuşim. Zdilit tikuşim odur ki, biz bunu hansı istəyir çox sətirli, istəyir bir sətirli açanda özü avtomatik hoppanıb çıxacaq. Hansı şrifti tikuş eləmişiksə, o da hoppanıb çıxacaq. Seçirəm buradan Tikuşi stil bu saxlanıc izminidir. Da, bağlayıram. İndi tutaq ki, seçirəm. Çox sətirli. Burada bir dənə çox sətirli seçirəm. Görürüm, bu deyil. Avtomatik, Azəri bir. Təzə stilin hansını seçdim, onu da qoyub. Azəri birlə yazıram. Okey. Seçirəm tək sətirli. Vururam buradan. Tikuşi tekstil stil Azəri bir. Aydın deyil. İndi başa düşdük. Stil bizim nəyimizə lazımdır. İşimizi yüngülləşdirməkdən ötürü. 20 enter 0 enter ondan sonra oturuyorum Azərbaycan dilində nə lazımdır yazıram stili düzəltdim öz stilimi hazırlayıram indi bu çalışmaları yerinə yetirəcəyik mən əsas öz borcumu yerinə yetirdim izahatların hamısını verdim qaldı çalışmalar çalışmalarda baxa görə burada bu çalışma bizdən nə istəyir bu deyir ki Adnastrosny teksti seçin Adnastrosny Başlanğıc nöqtəsinin koordinatını yazın, hündürlüyünü yazın, bucaq əyintisini yazın və aşağıda bir dənə tekst yazın. Burada. Seçirik bir sətirli çevir. Enter. Böyle enterdir. Enter, sıfırdır enter. Nəsə yazmaq olar. Lübov bir söz. Enter, enter. Tutardı, keçdi növbəti çalışmaya. Bu bizə deyir ki, bu bizə öyrədir ki, bu çalışma. Sformirovat pisanlı tekst. Nə olan şeydir pisanlı tekst? Bayaq mən özüm bilərəkdən uzundərə yolla göstərdim ki, yazdığımız sözü sol tərəfə sıxırıq, sağ tərəfə sıxırıq, ortaya qoyuruq. Və həmin o mən deyən söhbətdir. Və buradan indi seçirik Adnastrosny tekst. Adnastrosny tekst. Bura baxırıq. Görək burada söhbət nədən gedir. Tikuşi tekstil stil Azəri bir deyil. Bu başqa fayldır. Başqa çalışmadır. Burada zadani seçir. Hündürlüyü 5-dir. Naçalnəyə toçka tekstə başlanğıc nöqtəni qoymaq hələ lazım deyil. Burada 2 dənə şey var. Vravnivaniyə stil. Əgər mən bunu fırladıb dəyişmək istəyirəmsə stili, onda gələk sağ düyməni vuram ekranda, stili seçəm. Lazım deyil, seçmirəm. Vravnivani isə o deməkdir. Ucə mən teksti sol tərəfə düzləndirirəm, sağ tərəfə ortaya necə düzləndirirəm, ondan gedirsin. Seçirəm Vravnivani. Vravnivani da bütün bu mötərizə imkan verir. Sağ düyməni vururuq, yenə ekranda seçirik pisanlı. Pisanlı bizim dilə tərcümə olur sığışdırılmış tekst. Sığdırmaq lazımdır. Birinci nöqtəni qoyuruq, ikinci nöqtəni qoyuruq və teksti bu iki nöqtənin arasına sığışdırırıq. Tutaq buranı qoyduq, sonra ikinci nöqtəni də bura qoyduq və bunların yerinə bura qoyduq. Aha, iki nöqtəni qoyduq bura. İndi bir dənə hərf bura. Bir hərf vururuq, sığışır bura. İki hərf vururuq. Genə sığışır ora. Üç hərf vururuq. Genə sığışır ora. Aydındır da. Pisin deyəcək bu deməkdir da. Aydındır. Enter, enter. Hərfin hündürlüyü də dəyişir. Hərfin eni də dəyişir. Hər iki ölçüsü dəyişir. Keçirin növbəti çalışmaya. Üçüncü. Sformirovat tekst vırvnini po centru. Bu ortaya görə qoyulmuş. Seçək bir sətirliyi.
sağ düyməni vururuq, vuravnivaniyə. Seçir, bir də sağ düyməni vururuq, seçirik centr. Centrin koordinatını yazırıq. 310,40. Enter. Bu da qoydu buranı. Soruşur, hərfin hündürlüyü nə qədər olacaq? 15, enter. Text, enter. İndi nəyisə yazdıqca ortadan sağa sola gedir. Enter, enter. Keçdi növbəti. Bu səfər seçirik, eninə görə düzləndirilmiş. Poşerini eninə görə düzləndirilmiş. Yenə bir sətirli tekstə seçirik. Sağ düymə vuravnivaniyə. Sağ düymə poşerini. Birinci nöqtənin koordinatı. İkinci nöqtənin koordinatı. Enter. Hündürlüyü elə 10 enter. Tutaq ki, başlayırıq yazmağa. Hərfin hündürlüyü dəyişmir. Geriyə bax, baxaq. Bax, bir dənə hərf qoyduq. Hərfin ancaq eni dəyişir. Hündürlüyünü 10 götürmüşük, 10 da qalır. Enter, enter. Keçdi növbəti. Bu nədir? Vırvnini, pasiridini. Bax, bu pasiridini elə o da centr kimi eyni şeydir. Keçək, keçək. Eyni şeydir. Altıncı. Burada nədir? Vırvnini, vpravo. İndi bir dənə özünüz müstəqil qoyun. Vırvnivaniyə. Vpravo. Vpravo, sağ tərəfə. Koordinatın yazılı. 314. Neyse yazırıq. Görürsünüz ki, sağ nöqtə qoyulub, sağ nöqtədən bu tərəfə gedir. Sağ tərəfə düzləndirilib. Keçdi, növbətiyə keçdi. İndi bu sazda naklonun istəyir. Bir dənə təzə stil düzəltəcək. Görür, buradan nə tələb edir? Giririk formata, seçirik text of stil. Sonra text of stillərin içində təzə, new, təzə düyməsini basırıq, novi. İmə stilə ukazat novi imə stilə. V raskrivayuşimsi spiski imə şrifta vıbrat simplex CHX. O, bunu bir seç. Ugl naklonu 15 dərəcə. Vısata ukazat 0. Söhbət nədən gedir? Bu 3 dənə nida nəyə görə qoyur? Mən izah eləməliyəm. Birincisi, bu bucaq qoyanda bir var sətrin içində hərif nə qədər əyilib? O, onun bucağıdır, hərfin bucağıdır. Bir də var, sətrin özü özünün bucağı. Sətrin bucağı başqa, hərfin bucağı başqa. Və burada bir dənə fərqi. İkincisi də, orada stili seçəndə sıfır qoyanda hündürlüyünü, bax, vısata tekstdə sıfır qoyanda, bu burada bizdən soruşacaq ki, hündürlüyünü dəyişmək istəyirsən ya yox. Yox, orada götürüb bir dəfəlik qiymət qoyanda 3 milli, 5 milli, 10 milli, 20 milli. Bu buradan daha soruşmur. Mən izah eləyə bildim. Oradan götürürük. Və buradan formatdan giririk. Text of stil. Text of stil. Bir dənə təzəsini düzəltirik. Nə olur? Tutaq ki, nəsə bir ad qoyduq ona. Bu Bakı, burada seçirik stili və burada şrifti qoyuruq onun üçün simplex. S-i vururam. Axtarırıq simplex. Başlayın. Bəli, simplex. Simplex. Bu satanı qoymuruq, sıfır qalsın. Bizə dedi ki, sıfır qalsın, onda soruşacaq. Sıfır qoyanda özü soruşur. Bucağını qabalcadan, hərfin bucağını qoyuruq 15. Əydən, hərfin bucağını qoyuruq 15. Primenit. Zdelati kuşin. Zakrit. İndi bir dənə seçirik oradan bir sətirli çəyiriz. Tutaq ki, vurduq burada, haradasa keyfimiz istəyən yerdə vurduq. Görürsünüz ki, ikini soruşur. Bakı 1, vısata çəkisdə soruşur bizdən. Nə qədər yazar? Yazar bir 20. 20 yazar. Enter. Enter. Bir yazırıq. Nə isə yazırıq.
Enterin. Böyle. Karanlık bir şey kalmadı ki. Evet. Keçdiğini öğretti ya. Çıktık buradan. İlk baka göre bu eskanerdi. Açık eskanerdi. Bu xüsusi komandadır. Buna sketch deyirlər. Sketch ingilis dilində qaralamadır. Əllə çəkmək, qaralama. Bu sketch komandasını buraxanda bax bu cür əllə yazmaq olur. Elə bir kağızın üstündə əllə yazırsan. Görək necədir. Bax bu burada yazaq shift tire. Yox, shift 2 yox, shift tire. Pozuruq onu, shift basırıq tire. Ay yaşa. Sonra yazırıq sketch. R yoktu. Enter. Yine de enter. Kriyasyon yani enter. İyi, bu sefer ne indirik? Söhbət nədən gedir? Burada sol düyməni bir defa vuranda başlayır hərfi çəkməyə. Bir defa vuranda qutarır. O tutaq ki, yazıram burada. Pardon, yerdə qalanını özür yazın. Əllə yazın. Buna müəyyən dərəcədə gerek sərişli olsun. Söhbət nədən gedir? Enter-i vursaq qutarır. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bu sketch komandası mışqa üçün deyil. İstifadə eləmək olar. Amma bunun özünün spesial bir priboru var, cihazdır. Ona şey deyirlər, planşet də deyirlər, digitalizer də deyirlər, sıfravoy üstürüb. Bu boyda təxminən bir pribordur, kompüterə qoşdur. Çox yüksək də bunda harda istifadə edirlər. Yerin topogeodeziyasını çəkmək üçün. Mən aydın başa topogeodeziya xəritəsini çəkmək üçün istifadə olunur bu komandadan. Təxminən aydın başa sala bildim. Keçdi növbət ya. 50-biz. İndi ellips çəkməyi öyrənir. Ellipsi iki cür çəkmək olur. Ellipsin hələ bil ki, iki dənə oxu var da, bir beləsinə iki dənə oxu var. Birinci üsul odur ki, birinin diametrini çəkirik, o birisinin radiusunu. İkinci üsul odur ki, onda birinin diametrini bu nöqtədən bu nöqtəyə çəkirəm, sonra da radiusu yazıram. İkinci üsul odur ki, mərkəzi qoyuram, sentri qoyuram, sonra birincinin radiusunu göstərirəm, sonra da ikincinin radiusunu göstərirəm. Görək burada hansıdır. İndi seçirik buradan Risavaniyyə. Seçirik ellips. O görürük, var pocentro. Pocentro odur ki, mərkəzi qoyacağım, sonra birinci radius, sonra da ikinci radius. Seçirəm buradan pocentro. Tutaq ki, deyir, center ellipsi. Haradasa qoydum. Tutaq ki, çəkirəm bir tərəfə, soruşub və yazıram orada, burada tutaq ki, düzbucaqlı qoyaq, bunu seçək, ortanı qoyaq. Çəkirəm bu istiqamətdə, yazıram 100. Bu oldu birinci radius. Sonra da yazıram 50. Bu da olur aşağı bu ikinci radius. 50. Enter. Bu radius oldu 100. Bu radius oldu 50. Mərkəzi qoyduq. Bir radius sonra da ikinci radius. Aydındır. İndi keçirik ikinci üsula. İkinci üsul olur. Birinci, ya ucudan uca birincinin diametrini çəkirəm. İkincisinə radiusunu qoyuram. Keçirik ikinci üsula. Risavaniyyə, ellips, oskanet. Deyir, böyük diametrin birinci toçkasını göstər. Tutaq ki, bu birinci toçka buradadır. Çəkildi. Sonra deyir, ikinci toçkanı göstər. Sonra da deyir, radiusu göstər. Radiusunda, tutaq ki, bu 20, radiusu göstər. İndi bu, sual olunur ki, bundan istifadə eləyəndə ellips çəkmək lazımdırsa. Ellipsi çəkəndə indi tutaq ki, mən indi belə bir çalışma verirəm. Elə bir ellipsi çəkmək lazımdır ki, uzun tərəfi olsun 100, qısa tərəfi olsun 50. Bucağı da olsun 45 dərəcə. Çəkə biləcəksiniz? Şərt oldu. Poza bunu. Götürək ellips. Buradan ellipsi götürək.
O bir nöqtəni vururam. Aha. Buradan bu bucağı yandırıram. Yox, mən burada diqqətlə baxıram da saata. Burada hələ 10 dəqiqəmiz var. Çatdı. Tutaq ki, bu nöqtəni qoymuşam. Buradan bucaq ölçəni işə salaq. Yox, bunu yox. Bu birisini. 45 dərəcə tutaq. Çəkək 45 dərəcə bucaq altında. Bir yazıraq tutaq ki, 100. Enter. Buyurun. Valla boşdursun. İndi radiusun, dilinə trukoy asi yazıq tutaq ki, 50. İndi 50 düzgün alınmadı. Əslində, bunların dediyini yerinə yetirmək lazımdır. Pozal bunu. Pozal. Bir dənə bunların dediyini yerinə yetirək. 50. Vurmuruq. Bu da bunu yazırıq. 250-nin 30-a. Yazıq. Bir dəqiqə. 50-si seçək. 250 vergül 30. İkinci toçka. Koordinatını veririk. Aha. Dilinə durqoyusu yazırı 20. Aydın diyor. Toçna bunun kopyasını düzaltı. İndi burada bir dənə məsələ gəlir çıxır. Yaxşı elliptik qövsü necə çəkəcəyik? Bu burada elliptik qövsü də var axı. Elliptik qövsü çəkmək üçün əvvəl ellipsi çəkib qutarırıq. Sonra ucu qövsünü qoyuruq. Görə bunu necə eləyirik. Bu saat bunu da keçirik, bu ilə də qutarırıq. Pozal bunu. İndi tutaq ki, biz elliptik qövs çəkirik. Seçirəm buradan elliptik qövs. Elliptik çıxır duqa. Tutaq ki, məndə bu tərəf olacaq 100, bu tərəf olacaq 20, düzdür, və duqa çəkirəm. Birinci nöqtəni qoyuram, tutaq ki, burada. İkinci nöqtəni qoyuram, bu da 130-dur nə qədərdirsə, 130. Elə bil, adicə 50 çəkirəm də. Bu biri ikinci qısa tərəfi qoyuram, tutaq ki, 20. Ondan sonra məndən soruşur ki, başlanğıc bucağı göstər. Başlanğıc bucaq tutaq ki, buradan başlayıram. 20. Nə boyda qoysam, o boyda da qoyacaq. Ya əlimlə vururam, ya da bucağı yazıram. Konechny uğur. Tutaq ki, 180 dərəcə. 180 təmiz qoydu da, elə başa batmış. Bunu elə əllə qoyardım. Bir dənə özün qoy. Aha, 20. Aha, indi o buradan vurdu. Əllə çəkirəm. Nə boyda lazımdır? Yox, yox, yazmıram. Lazımdır. Elə əllə qoyuram. Şöp. Çünki bucaq ölçənim var axı burada. Bucaq ölçən üzə mənə göstərir bucağına boyduğu. Aydındır. Başlayanda buradan başladım. Qutaranda burada qutardım. Çətin bir şey yoxdur ki. Şöp. Keçdi növbət yəni. Buna ingilis dilində donat deyirlər. Əslində kalso da demək olur buna. Üzük. Bunun iki dənə şey ölçüsü var. Daxili diametr, bir də xarici diametr. Bu burada yoxdur. Bunu seçməliyik Risavaniya. Risavaniya və buradan seçirik kalso. Soruşur daxili diametr, yazırıq 40. Xarici diametr, yazırıq 50. Ondan sonra harada vururuq, ora şəkləyir. Bir də vuraq. Bir də vuraq. Bir də vuraq. Enter. Aydın deyil. Daxili diametri 0 götürsək, içini bütöv rəngləyəcək. Keçdi növbəti. Zoom. Zoomlamaq avtokadda çox vacib məsələlərdən biridir. Ona görə də, görün, zoomlamaq üçün neçə dənə burada
kanatlası var. Birincisi bu nedir? Zoom. Bu nedir? Bu da zoom. Bu nedir? Bu da zoom. İndi bunun özüyle zoomlayanda demeli fikir verin ne tarz olur. Bu çalışmada bir ramka ile zoomla. Hansı obyektin üstüne ramka çeksen, bu böyle bir ramka, onu götürüp zoomlayacak, büyütecek. Necə edeyim ramka ile? Buradan seçirəm. Seçirəm birincini. Bakazat ramka. Ramka ile bunu bir tane ramka alıyorum. Bunu zoomlayır. Bir tane indi özünüz buradan seçin. Bu siyahını açmalı öğrenin buradan. Sol düğmeni basıp saxlayanda. Basıb saxlayanda. Seçirik oradan birinci ramka zoomladı. İndi bak istediğimizi seçirik oradan. İndi rampaya salırıq, haran rampalasa o rampanın içinde göstərəcək. Ramka ilə zoomluyuz. Keçək növbəti çalışmaya. Zoom 2. Bu deyir ki bütün çertyoju göstər. Bütün çertyoju göstər. Bak pokazat vsyo komandası var. Pokazat vsyo. Bu, bu lupanın içinde vərəq deyib bir ucuda qatlanıb. Buradan siyahıdan seçirəm. Bu, bu. Pokazat vsyo. Bunu seçəndə pokazat vsyo. Çertini çəkmişəm, camısını göstərir. Bütün çertyojda nə qədər şəkil çəkmişəm, camısını göstərir. Ekranda sığışdırmalıdır ekranı. Əgər tutaq ki, yuxarıda da nəsə çəkmişəm, tutaq belə bir şey. İndi pokazat vsyo komandasını verəndə nə çəkmişəm hamısını göstərməlidir. İndi girək oradan pokazat vsyo komandasını verək. Hamısını göstər. Pokazat vsyo. Çərçivədə nə var hamısı görünməli. Pokazat vsyo. Keçdi növbəti. Zoom 3. Zoom 3 real baba budur. Bu budur. Zoom 3. Bəzən çox adam səriştəsizlikdən fikir vermir ki, bu təkərlə zoomlayanda bu addım addım zoomlayır. Necə? Fikir verin, təkərin üstü hamardır, içi isə dişlidir. Təkəri fırladanda bu hoppa. Hoppa. Hoppa, atlana atlana zoomlayır. Bir dənə özünüz yoxdur. Görürsünüz necə atlana atlana zoomlayır. Aa, bəlkə mən istəyirəm hamar zoomlayım. Belə plavno zoomlayım. Onda seçirəm bu da birincini. Gətirirəm ekranın ortasına. Sol düyməni basıram. Aşağı yuxarı. Sol düyməni. Təkəri yox. Aşağı yuxarı. Bu olur hamar. Hamar zoomlama. Aydındır. Lazımdırsa hamar zoomlamalıdan da istifadə edin. Keçdi növbətiyə. Panorama. Panoramaya baxaq, buna ilə də tutaraq. Panorama, bu düyməni güyə vurub, panorama çağırırıq. Bu nə vaxt istifadə olunur? Əgər sizdə təkərli kompüter şey yoxdursa, mışqa yoxdursa, yaxud siz notebookla işləyirsinizsə, bəziləri mışqasız işləyir, notebookla o parmağı ilə belə-belə eləyir. Onda bu da bu düyməni onda istifadə edirlər. Aydındır, bizə buna ehtiyacımız yox. Biz bunu lüboy vaxt təkəri basıb sürüyəndə onsuz da alındır. Təkər var əlimizdə. Təkərlə bir dən sol düymə ilə eləyirik, yəni sol düymə ilə. Amma təkərin özünü də basanda, təkərin özünü də basanda yenə panorama olur. Yəni. Belə eləyək. Bir dəqiqə, indi bu təkərlə eləyək. Təkərlə, təkərlə. Olur, istəyirəm, təkərlə də olur, sol düymə ilə də olur. Bugünlük